Deməli, baxaq kvadratik funksiyaya. Sual 1. Fx bərabərdir 2x kvadratı minus 13 funksiyası üçün f4 minus f2-nin fərqini tapmaq lazımdır. F4 o deməkdir ki, harada x var, gətirib biz onun yerinə 2 qoymalıyıq, 4 qoymalıyıq. Və harada x var, gətirib yerinə bir dəfə də 2 qoymalıyam. Elə deyil. Onda f4-ü tapmaq üçün yazaram ki, x-in yerində 4 götürəcəm. 2 vurulsun 4-ün kvadratı minus 13. 4-ün kvadratı 16 eləyər. 16-nı 2-yə 32 eləyər. 32-dən də 13 çıxaram. Cavab neçə eləyər? 19. Bir dəfə də f2-ni tapmalıyam. F2-ni tap o deməkdir ki, 2 vurulsun 2-nin kvadratı çıxılsın 13. 8-dən də 13 çıxaram. Mənfi 5. 24. Deyir ki, 19 bəli. 19 çıxılsın, yəni f4-ün qiymətindən çıxılsın, f2-ni tap. F2-miz də mənfi 5-dir. 2 dənə mənfi olar müsbət, 19-un üstünə 5 gələrəm, cavab eləyər 24. Sonra növbəti sual, 3 nömrəli sual. Deyir ki, funksiyasının qrafikinin OY qoxu ilə kəsişmə nöqtəsini tapın. Yadda saxlamaq lazımdır ki, funksiya Y qoxu ilə kəsişirsə, bunun X-i bərabər də 0 olacaq. Gətirib x-lərin yerində 0 qoysam, cavab qalacaq mənfi 10. Yox, əgər yaxşı. Yox, əgər funksiya x oxunu kəsirsə, y-i 0-dır. Y oxunu kəsirsə, funksiyanın x-i 0-dır. 5 nömrəli sualda deyilir ki, nöqtələrdən hansı bu funksiyanın qrafikinə aiddir? Funksiyanın qrafikinə aid o deməkdir ki, nərmin, YouTube-a izah qoyuram qızım. Funksiyanın qrafikinə aid o deməkdir ki, bunun birincisinə x, ikincisinə y kimi baxırıq. 8 qoysam yerinə, 8-in kvadratı eləyər 64, 2 vurulsun 64, üstə gəl 12. 2-ni 64-də vursam 128, 128-in üstünə 12 elə 140 eləyir. Elə bu da A variantı cavab. İndi 4 qoysam fikir verir, alınmayacaq. 4 qoysam 12 alınan deyil. 4-ün kvadratı 16, 2-yə vuraram 32, 32-in üstünə 12 gələndə 44 alınmadı. Cavab A variantı. Funksiyasının parabolasının təpə nöqtəsi hansı rübdə yerləşir? Bunun qrafikini necə qururuq? Bir dənə koordinat sistemi çəkək. Bura y-dır, bura x-dır, bura 0-dır. İndi fikir ver. Mötərzənin içindəki ədəd plus 3-dürsə, mən minus 3 tərəfə gedirəm. Ucu bu nöqtəni qeyd edirəm, mənfi 3 nöqtəsi. Və plus 5-dürsə, 5 vahiddə yuxarıdan. Ucu mənim qrafikim olur belə. Aydın oldu. Yəni, bu birinci rüb sayılırdı, bu ikinci rüb sayılır, bu üçüncü rüb sayılır, bu da dördüncü rüb. Deməli, funksiyanın qrafiki harada yerləşdi? İkinci rübdə. Aydın oldu. Bir də başqasını deyim istəyirsəm. Bax. Qoy deyim. Bax, belə bir şey. Məsələn, koordinat sistemi verilib. Bu y-dır, bura x-dır, bura 0-dır. Y bərabərdir. Tutaq ki, x minus 3-ün kvadratı çıxılsın 5 yazım bu dəfə. Burada minus 3-dürsə, mən x oxunda plus 3 tərəfə gedirəm, qeyd elədim. Minus 5-dürsə, y oxundan minus 5-i seçirəm. Bu mənim olur funksiyam belə bir şey. Bax, belə bir şey. Aydın oldu, bu da 4-cü rübdür. Gəlin növbəti suala. Növbəti sualda 9 nömrəli sualda f mənfi 2-ni hesabı o deməkdir ki, gətirib x-lərin yerində mənfi 2 qoymalıyam. Da ona baxmıram. 11 nömrəli suala baxaq. 11 nömrəli sualda nə deyilir? Bir dənə yenə koordinat sistemi çəkərəm. Mənfi x kvadratı üstə gəli 7 parabolasının təpə nöqtəsini tap. X kvadratın əmsalı mənfidirsə, qollarımız aşağı olacaq. Hə? Və 7 vahid yuxarıdan. 7 vahid yuxarını qeyd elədim və qollarım aşağıdır. Bu funksiyanın qrafiki belədir. İndi bunun bu təpə nöqtəsini tap deyir. Y-ın onsuz da mənə 7 verib. Əgər funksiya x oxunu, y oxunu kəsibsə, bunun x-i 0-dır. X-imiz 0 olur, y-imiz 7. Aydın oldu? Çətin deyil. Baxaq növbəti sualı. Növbəti sualda deməli nə deyilir? 13. Hansı funksiya kvadratik funksiyadır? Kvadratik funksiyada və yaxud da xətti funksiya olsun. X məxrəcə düşməməlidir. Bu deyil. X məxrəcə düşməməlidir. X məxrəcə düşməməlidir. X məxrəcə düşməməlidir. Cavab C variantı. Və yaxud da ki, modul X ola bilməz. Aydındır. Ona görə cavab C variantı. Absisi ordinatına bərabər. Absis X oxudu. Ordinat Y oxudu. Absis ordinata bərabər. O deməkdir ki, X bərabərdir Y götür. Ya X-in yerində Y götürməliyəm, ya Y-in yerində X götürməliyəm. Götürüm Y-in yerində X. Artıq yeni təlliyimi belə yazıram. X bərabərdir. X-in kvadratı minus 5X üstə gəl 9 bərabərdir 0. Hə? X apararam bu tərəfə. Olar X-in kvadratı minus 5X-dan X-ı çıxanda bu da mənfidir. 6X eləyər. Üstə gəl 9 bərabərdir 0. Bu da eləyir nə? X minus 3-ün kvadratı. Düsturdu da, hə? Birincinin kvadratı. Birinci və ikinci hasilin 2 misli üstə gəl ikincinin kvadratı. Buradan da 0 eləyən qiymət hansıdır? 3. X-i 3 tapmışamsa, birbaşa Y-də 3-dür, çünki bir-birinə bərabərdirlər.
Gələk 16 nömrəli suala. 16-nı buradan yerləşdirə bilməyəcəm. Buradan yaza. 16-da nə deyilir? 16-da deyilir ki, y bərabərdir ax kvadratı. 16-nı yazım. Hə, yazım da. Ax kvadratı bu olarsa bunu tapmaq lazımdır. Nəmiş bunu götür qızım. Baxaq. Deməli, eləyir, y bərabərdir ax kvadratı minus bx üstəgəl 7. Y mənfi 3, 10 verilib. Bu o demək ki, x-in yerində mənfi 3 qoyanda y-i neçə almışam? 10. Gətirib yerinə qoyum. Y-in yerində 10 bərabərdir. A vurulsun x-in yerində mənfi 3-ün kvadratı, minus b vurulsun x-in yerində mənfi 3, üstəgəl 7. Bu da eləyər 9a, mənfi 3-ün kvadratı 9. Bu mənfi ilə bu mənfi eləyər 3b. Üstəgəlinsin 7, bərabərdir, onu da aparıram bu tərəfə, eyni şeydir. Aydındır. Buradan da yazaram 9a üstə gəlinsin 3b. Ondan 7 çıxaram 3 eləyər. Hər tərəfi də 3-ə bölsəm 3a üstə gəlinsin b bərabər 1 eləyər. Bizdən nəyi soruşurdu? 3a üstə gəlinsin b-ni soruşurdu. Elə cavab 1. Aydındır. 16 təpə nöqtəsinin koordinat təpə nöqtəsinin koordinatını tapın. 18 maraqlı sualdır. 18-ə baxaq. Deməli 18-ə deyilir ki a 2 5 nöqtəsi Y bərabərdir, mənfi x kvadratı, üstəgəl bx, üstəgəl 5 parabolası üzərindədir. Əgər bu nöqtə bu parabolanın üzərindədirsə, x-in yerinə 2 qoyanda y-i 5 almalıyam. Yerinə yazım, y-in yerində 5 bərabərdir, mənfi 2-nin kvadratı, üstəgəl b vurulsun 2, üstəgəlinsin 5. Bu da eləyər, 5-lər gedər, mən bu fikir versəm, mənfi burada qalır, x-in kvadratı ayrıldı. Yəni, mənfi aid deyil bu. Mənfi 4 olar. Üstəgəl 2b bərabərdir. 5-lər gedibsə 0. Buradan da 2b bərabərdir. 0-ın üstünə 4 gələrəm. 4. B-miz də bərabərdir. 4-ü 2-yə bölsəm 2 olar. Artıq mənim yeni funksiyam olar y bərabərdir. Mənfi x kvadratı. B-nin yerində qoyuram 2x. 2 qoydum B-nin yerində. X üstəgəl 5. Parabolanın təpə nöqtəsinin koordinatları. Parabolanın təpə nöqtəsi için məşhur düsturlarımız var idi. Qırmızıla yazıram ki, yadımızda saxlayaq. Mx, Mx təpə nöqtəsi. Mənfi b bölünsün 2a-ydı. Ny təpə nöqtəsi isə 4ac minus b kvadratı bölünsün 4a-dı. Elə deyil. O da bərabərdir. Yerinə qoyaram ədədləri. Mənfi b-miz 2-dir. Bölünsün 2. A-mız da mənfi 1-dir. X kvadratının əmsalı. Mənfi 2-ni mənfi 2-yə böləndə x təpə nöqtən 1 olar. İndi eynə baxaq. 4ac. 4-ü mənfi 1-ə vursam, mənfi 4. 5-ə vursam, mənfi 20. Üstə çıxılsın. B kvadratı, 2-nin kvadratı 4 eləyər, bölünsün mənfi 4. Mənfi 24-ü də mənfi 4-ə bölsəm 6. Parabolanın təpə nöqtələri neçə eləyəcək? 1-dən 6. Tamam, söz deyirəm. Mən canlı dəstək, YouTube-a izah qoyuram. Deməli, növbəti suala baxaq. Növbəti sual olsun 20 nömrəli sual. İndi 20-yə baxaq. Deyir ki, senin y bərabər x kvadrat funksiyasının qrafiki bu oxursa. Aha, baxaq. 20 nömrəli sual. Deyir ki, y bərabərdir, x-in kvadratı, üstəgəl bx, üstəgəl s funksiyası, absis oxunu bu və ordinat oxunu bu nöqtəsində kəsir. Funksiya absis oxunu mənfi 2, 0 nöqtəsində kəsir. Ordinat oxunu isə 0, mənfi 3 nöqtəsində kəsir. Bu deməkdir ki, bu x-dir, bu y-dir. Bu x-dir, bu y-dir. Hə? X-in yerinə mənfi 2 qoysam, bax burada. Mənfi 2-nin kvadratı 4. Burada x-in yerinə mənfi 2 qoysam, çıxılsın 2b, üstə gəlinsin s, bərabərdir, y-in yerində 0 olar. 4 aparım bu tərəfə. Eğer mənfi 2b, üstə gəl s-imiz, mənfi 4, mən birbaşa yazmıram heç birini. Bunu belə yazıram. Mənfi 2b, üstə gəl yazım da yaxşı. Bunu yazıram s-2b kimi. Yerlərini dəyişirəm. Bərabərdir, mənfi 4. Bunu buradan aldım. İndi bir dəfə də x-in yerində 0 götürsəm. 0 üstə gəlinsin, 0, s, üstə gəl s, bərabərdir, y-imiz mənfi 3 alınlar. Belə çıxır ki, s-imiz mənfi 3-dür, hə? Gətirib burada s-nin yerində mənfi 3 qoyuram. O, mənfi 3. Olur, mənfi 3 çıxılsın 2b, bərabərdir, mənfi 4-də. Buradan mənfi 2b-də bərabərdir, mənfi 4-ün üstünə 3, mənfi 1. Mənfi 1-də mənfi 2-yə bölsən, b-miz 2-də 1. Bizə nə deyir? Bizə nə deyir? B-miz 2-də 1 qiyməti. B-ni tap deyir. Sonra. Keçən növbəti sualı. A-nın hansı qiymətində funksiyası bu nöqtəsindən keçir. Yenə x ilə y-in yerində ədədi qoyacaqsınız. 25-ə baxaq. Funksiyanın üzərindən baxaq burada. Deməli, 25.
25-də bizə deyir ki, parabolasının qrafikini göstərmək lazımdır. Yaxşı, göstərək. Deməli, təpənə. İndi parabolan qolları aşağıdırsa, A-mız mənfidir. Baxaq. A-mız mənfidir. A mənfi, yəni x kvadratının əmsalı mənfi olmalıdır ki, burada hamısı mənfidir. D variantından başqa D-ni sildim. Demişdik ki, burada müsbət bir tərəfə gəlibsə, mən mötərizənin içində minus birləri axtarmalıyam. Onda bu da getdi. Burada müsbət bir gəlib. Bu onsuz da deyil. Çünki Y variantının qrafiki mənfidirsə, qollar aşağıda, 2 vahid aşağıdan belə bir şey olacaq. Bu onsuz da deyil. Qalır ikisindən biri. Mənfi x kvadratı, bax, mənfi x minus 1-in kvadratı 1 vahid aşağı düşdüyünə görə C variantını seçirəm. Olur minus 1. Gələk, bu da ondandır. Burada bir dənə çətin var idi biraz. Hə, buna baxaq. 28 manalı sualdır. Digərlərini də seçə biləcəksiniz. Təsvir olunmuş parabola hansı funksiyanın qrafikinə aiddir? İndi fikir verir. Təsvir olunmuş parabola. Parabolan qolları yuxarıdırsa, x kvadratı müsbətdir. Müsbətdirsə bunu seçə bilmərəm. Çünki əmsalı burada x mənfidir. Bunu da seçə bilmərəm. Çünki x-in kvadratı üstə gəlir 4, 4 vahid yuxarıdan keçir. Y-qoxunun üzərində yerləşir. Plus 1 tərəfə getmişəmsə, mötərizənin içində minus 1 axtarmalıyam. Ya budur, ya bu. Bu da getdi. İndi burada əsas məsələ hər ikisi uyğun gəlir. Qabaqdakı 3 körlüyür. Onu necə tapıram? Fikir verin, bizim funksiyamız Y-qoxunu 4 nöqtəsində kəsib. Y-qı 4 nöqtəsində kəsibsə, deməli bunun X-i 0-a bərabərdir. Baxmalıyam ya B-də, ya C-də. X-in yerinə 0 qoyanda Y-qı 4 alınsın. Burada X-in yerində 0 qoysam, 0-dan 1 çıxaram. B, mənfi 1, kvadratı müsbət 1, birin üstünə 1, 2 eləyər Y-qı. Deməli bu da deyil. Gətirib burada X-in yerində 0 qoysam, 0-dan 1 çıxaram. Mənfi 1, mənfi 1-in kvadratı müsbət 1, 3-ə vurub üzərinə 1 gəlsəm 4 eləyər. Ona görə cavabım eləyir C variantı. Aydın oldu. Növbəti sual. Bu 29-30 nömrəli sualları mən YouTube-da izahını vermişəm bundan əvvəlki mövzularda ki, funksiyanın işarələri. Ayrıca bir mövzunu buna həsr eləmişəm. Və bu sualları da orada izah eləmişəm. Yenidən gedim, bəzilərinə deyim, amma orada dərindən izah eləmişəm. Parabolan qolları yuxarıdırsa, A-mız 0-dan böyükdür. İndi parabola. Ay. Bu yuxara gəldi bu. Səhifə neçədir? 8. Yaxşı. Parabolan qolları yuxarıdır. İndi parabola. Y-qoxunu müsbət istiqamətdə kəsib. Belə deyil. Y-qoxunu müsbət istiqamətdə kəsibsə, bunun C-si 0-dan böyük olur. Əgər parabola fikir verin, bunu orada izah eləmişəm, bir dənə deyil, belə burada deyim. Hər hansı bir parabola olsun, baxın, belə bir şey olsun. Y-qoxunu harada kəsir? Mənfidə. Mənfidə kəsirsə, deməli, bunun C-si mənfidir. Mən baxıram, Y-qoxunu hansı nöqtədə kəsirsə, bu o demək ki, C-si müsbətdir. İndi, başlayayım, burada əsas məsələ B-nin təyinidir. B-ni təyin edəməliyəm. Belə necə təyin edirəm? Bizim təpə nöqtəmizin koordinatı mənfi B bölünsün 2A-dır. Bunun təpə nöqtəsi X-a hara düşür? Mənfi olan hissəyə. X mənfidirsə, deməli, evimiz mənfidir. A-mızı müsbət tapmışam. Mənfini müsbətə böləndə mənfi, mənfini mənfiyə vuranda da müsbət. Deməli, bizim B-miz də 0-dan böyükdür. Hansı doğru deyil? Bu doğrudur. A 0-dan böyük doğrudur. C 0-dan böyük doğrudur. C bölünsün, A 0-dan kiçik deyil. C də müsbətdir, A da mənfidir. Müsbəti müsbətə böləndə müsbət eləməlidir. Burada kiçikdir 0 yazılıb. Və yaxud buna baxın. Parabolan qolları yuxarıdırsa, A-mız 0-dan böyükdür. B-miz İndi B-ni tapacağım. C-miz X, Y-qoxunu müsbət istiqamətdə kəsib, müsbətdir. Təpə nöqtəsi X-miz düşüb müsbətə. M bərabərdir. Mənfi B bölünsün 2A-da. M-miz burada müsbət kəsib. Baxın, funksiyanın X-i, təpə nöqtəsi müsbətdir. Sonra A-mız müsbətdir tapmışam. Müsbəti mənfiyə mənfi, mənfini müsbətə yenə mənfi. Yəni, bu demək ki, B-miz 0-dan kiçikdir. Bizə nə deyir? Doğru deyil. Doğru deyil, bu müsbət doğrudur. A-mız 0-dan böyük, doğrudur. C-miz 0-dan böyük, doğrudur. C bölünsün A-mız 0-dan kiçikdir. Yenə müsbətdir, bu da cavab. Aydındır, mənfi olmalıdır. 31 nömrəli sual maraqlı sualdır. 31 nömrəlidə nəyə fikir verməliyik? Ulduzlu sualdır, əvvəlki topluda. Deməli, 31-ə baxaq. Təbii ki, orada ən sonuncu variant kimi biz x-in yerində gətirib həmin ədədi qoya bilərik, amma daha bir sadə üsula fikir verək, 31. Deyir, fx bərabərdir, x-in kvadratı üstə gəl px, üstə gəlinsin q.
Olarsa, mötəzənin içindəki ədədə baxın, fantastik bir ədəddir. Mənfi P bölünsün 2, P'nin kvadratı bölünsün 4, minus Q. Bərabərdə bunu tapmaq lazımdır. Əvvəlcə bunu kvadrat tənliyi kimi həll edeyim, köklərini tapın. Kvadrat tənliyi kimi həll edeyim, köklərini tapsam. Köklərini tapsam, kızım. Aç, məndir. Aç. Tez ol. Deməli, kvadrat tənliyi kimi həll edeyim, köklərini tapsam. Yazaram. Diskriminant bərabər olar B'nin kvadratı. B'miz neçədir? Özə burada X'dir. B'miz neçədir? P. P'nin kvadratı. Minus 4 AS. A'mız 1'dir. Q, S'miz də Q'dir. Tənliyin köklərini yazım. X1, X2 bərabərdir. 2A, A'mız 1'dir. Müsbət P isə mənfi P'ni götürürəm. Plus minus kök altında diskriminant. Diskriminantı nə tapmışam? P'nin kvadratı. Minus 4Q. Bunu parçalayıram. Yəni ayrı-ayrılıqda surətdəki hər bir ədədi məxrəcə bölürəm. Onda bu olar mənfi P bölünsün 2, üstə gəlinsin. Kökün altında P kvadratı minus 4Q bölünsün 2. Bu ikini də kökün daxilinə salıramsa, kökün daxilinə salıramsa, bu olacaq plus kökün altında P'nin kvadratı minus 4Q bölünsün 4. Kvadratı gələcək də kökün daxilinə. Biraz da sadələşdirsəm, mənfi P bölünsün 2, üstə gəl. Bunu da ayrı-ayrılıqda məxrəcə bölsəm, P'nin kvadratı bölünsün 4, 4Q'nü də 4-də bölsəm Q qalar. Fikir versən elə mötərzənin içindəki ədədə almışam. Mən hər hansı bir kvadrat tənliyi həll edirəm. Bunu burada saxlayıram. Fikir verib bir dənə kvadrat tənliyi həll edirəm. Tutaq ki, x-in kvadratı üstə gəl x minus 2. Tənliyin kökləri biri 1-dir, biri mənfi 2-dir. Bu tənliyin köklərini aparıb bu tənlikdə yerinə qoysam, cavab nə olar? 0 olar da. 1-in kvadratı üstə gəl 1, çıxılsın 2, 0 olar da. Yəni kvadrat tənliyi həll edib köklərini tapsam, aparıb həmin tənliyin köklərini də yerinə qoysam, cavab 0-dır da. Mən kvadrat tənliyin köklərini tapmışam. Aparıb burada elə bunu burada yerinə qoysam cavab nə olacaq? 0. Yəni demək istəyirəm ki, bizə tap deyilən bu ifadə elə həmin bu funksiyanın köküdür. Onda cavab olacaq bərabərdir 0. Aydın oldu? Qəşəng sualdır bu. Ucuzlu sual kimi verib əvvəlki topulda. Müəllimlərin işə qəbulundan bulub suallarına düşən bir tipdir. Yaxşı. Gəlin növbəti suala. Növbəti sualda nə deyilir? İyi. Nəmiş özünə nə? Deməli, növbəti sualda, yaxşı, 32-ni də izah edeyim, o da maraqlı suallardandır. Bunlar maraqlı suallardır, əzbər bilməliyik ki, yəni necə həll olunur? Bunların məntiqi nədir? Bax, funksiya, plus 2 vahid gəlib, hə? Plus 2 isə minus 2-ləri seçməliyəm. Bu plus 2-ni seçmirəm, bu minus 3-ü seçmirəm, bunun əlaqəsi yoxdur 3-ə. Plus, bunu da seçmirəm. Getdim. Bu da 3 kimi. Ay, sağ ol. Burada minus 2 isə plus 2, burada da minus 2 isə plus 2 və 3 vahid aşağıdan isə B variantı, bəli. Bu sadə idi. Elə bildim, hə qızım. İndi gələk 33 nömrəli suala baxaq. 33 nömrəli sualda nə deyilir? 33-də. Deməli, bunda belə, aha. 33-də deyilir ki, fx bərabərdir, bu da sadə sualdır. Ax kvadratı üstə gəl bx üstə gəl s. Funksiyası üçün f0 1-dir deyir. F1-miz 0-dır. F-1-miz isə 3-dür. F0-miz 1 nə deməkdir? X-in yerində 0 qoyanda y-ı 1 almışam. X-in yerində 1 qoyanda y-ı 0 almışam. X-in yerində mənfi 1 qoyanda y-ı almışam 3. Aydın da, indi yerinə qoyum. X-ın yerində 0 götürsəm birincidə. AX kvadratı üstə gəl BX üstə gəl S bərabər də FX elə Y deməkdir. X-ın yerində 0 qoysam, S-miz nə olar? Y-ın qiyməti 1-ə. Belə çıxır ki, S-miz 1-dir. İndi X-ın yerində 1 götürək. A vurulsun 1, üstə gəl B vurulsun 1, üstə gəl S-miz 1 bərabərdir Y-ın yerində 0. Onda alaram ki, A üstə gəl B 0-dan 1 çıxanda mənfi 1 eləyər. Bunu da aldım. İndi gələk üçüncüyə. X-in yerində mənfi 1 qoysam, y-ı 3 almışam. Mənfi 1 gətirib qoysam, mənfi 1-in kvadratı müsbət 1, a-ya vursam a. Çıxılsın b-ni mənfi 1-ə vursam b. Üstə gəlinsin, s-miz 1-dir. 1 tapmışam. Bərabərdir 3-ə. Bir də bunu almışam. Buradan da alaram ki, a çıxılsın b, 3-dən 1 çıxanda 2 eləyir. Sistem tənlik almışam, fikir verin. Bu ikisindən fikir verək. Sistem tənlik almışam. Bununla bu. Demiş, sakit qızım. Bunları tərəf-tərəfə toplasam. A'nın üstünə A gələrəm, 2A eləyər. Mənfi B ilə müsbət B gedər. Mənfi 1-in üstünə 2 gələrəm, 1 eləyər. A da bərabərdir 2-də 1. A'mız 2-də 1-dirsə, A'mız 2-də 1-dirsə. Gətirib burada yerinə qoysam. 2-də 1-dən 2-ni çıxaram, B-miz də eləyər, mənfi 1 tamamda 5. Bizə nə deyir? Vay, vay, hələ kvadratların cəmini tap deyir. Deyir A'nın kvadratı, üstə gəl B-nin kvadratı, üstə gəl S-nin kvadratını tap.
A'mız 2-də 1-də. 2-də 1-in kvadratı eləyir 4-də 1. 4-də 1-də yazım 0.25. B'mizin kvadratı mənfi 1.25-in 2.25. Üstə gəlinsin C'nin kvadratı da 1. Bu da eləyər 2.5, 1, 3.5 cavab. Aydın da. Sonra 34 nömrəli suala baxaq. 34 nömrəli sualda qızım, mən qutarım sonra verərsən suallarını. 34 nömrəli sualda nə deyilir? Deyilir ki, funksiyasının qrafikini müəyyən elə. Funksiyanın qrafiki nədir? Tənliyin əmsalları bu 1-dir, bu da 1. 1-dən 1 çıxaram, 2. 1-in üstünə 1 gələrəm, 2. 2-dən 2 çıxanda 0. Yəni kvadrat tənlikdə əmsalların cəmi 0-a bərabərsə, bu tənliyin bir kökü mütləq 1 idi. Digər kökü isə sərbəst həddi bölürdüm A-nın əmsalına. Onda belə çıxır ki, mənim tənliyimin bir kökü mütləq şəkildə bəli 1-dir. Tənliyimizin ikinci kökü isə bu mənfi 2-ni 1-ə bölsəm mənfi 2. Yəni funksiya x oxunu 1 və mənfi 2 nöqtəsində kəsməlidir, bu deyil. 1 ilə mənfi 2 nöqtəsində kəsməlidir, bu deyil. 1 ilə mənfi 2 bu da deyil. Və parabolanın x kvadratının əmsalı müsbət olduğuna görə qollarımız yuxarıda 1 ilə mənfi 2 nöqtəsində kəsib. 35 də eyni tip. Funksiyanın qiymətlər çoxluğu. Funksiyanın qiymətlər çoxluğundan nəyi bilməliyik? Əgər funksiyada A 0-dan böyükdürsə, bu funksiyanın qiymətlər çoxluğu n-dən müsbət sonsuzluğa olur. Yox, əgər A 0-dan kiçik olursa, funksiyanın qiymətlər çoxluğu mənfi sonsuzluğundan gəlir, n-də dayanır. N hansı düsturu idi məlimə? N bərabər idi 4AC minus B kvadratı bölünsün 4A. Onda bunun n-ini taparam mən. 4AC, A-mız 1-dir, C-miz 19-dur, 4-ü 19-a vuraram. 6, 3, 76 çıxılsın. 2-nin kvadratı, yəni B-nin kvadratı 4, bölünsün 4A. 76-dan 4 çıxsam, 72-ni 4-ə bölsəm 18. N-i tapdım 18. X kvadratının əmsalı, yəni A, 0-dan böyük olduğuna görə 18-dən müsbət sonsuzluğa gedəcək tənliyimizin qiymətlər çoxluğu. Çətin deyil. Deməli, 38 nömrəli sualda deyilir ki, A-nın hansı qiymətində, neçə rəm sualdır burada? A-nın hansı qiymətində, vay, vay, çox olmuş ki bu. A-nın hansı qiymətində parabolası apsis oxunu 2 müxtəlif nöqtədə kəsir. Apsis oxunu 2 müxtəlif nöqtədə kəsir, o deməkdir ki, bax, belə bir şey, yəni belə bir şey olsun. Yəni bunu tənliyin 2 dənə kökü olsun. Kvadrat tənliyin də o zaman 2 dənə kökü olardı ki, diskriminant 0-dan böyük olsun. İndi bunu burada həll edeyim, burada qarışıq düşməsin. Qarışıq düşməsin, burada eləyək. Deməli, yazacağım x bərabərdir, bunu yıqızım. X bərabərdir, Y bərabərdir X kvadratı, üstə gəl AX, üstə gəlinsin 36, sakit. Parabolası apsis oxunu 2 müxtəlif nöqtədə kəsirsə, diskriminant 0-dan böyük olmalıdır. Yəni B kvadratı minus 4AC böyükdür 0 olmalıdır. B-miz A-dır, A-nın kvadratı minus 4 vurulsun. A-mız 1-dir, 36-ya da vuraram, böyükdür 0. Bu da eləyər A kvadratı çıxılsın 144, böyükdür 0. Tənliyin kökləri 1-i müsbət 12-dir, 1-dəki mənfi 12-dir. Bir dənə ədəd oxu çəkərəm, mənfi 12-ni qeyd eləyərəm, müsbət 12-ni qeyd eləyərəm, intervallara bölərəm. Mənfi 12 ilə müsbət 12 arasında 0 yerləşir. Gətirib burada 0 versəm, 0-dan 144-ü çıxsam mənfi olar. Buralarda müsbət olacaq. Məndən nə istəyir? Müsbət olan aralıq. Mənfi sonsuzluqdan gəlir, mənfi 12-də dayanır. Birləşir 12-dən ucub müsbət sonsuzluğa. Aydındır? Sonra 40 nömrəli sual, yenə deyirəm, YouTube-da izahını vermişəm ayrıca, amma bir də baxa bilərik sizlə. Qollarımız yuxarıdırsa, A-mız 0-dan böyükdür. Funksiya Y oxunun müsbət istiqamətdə kəsibsə, C-miz də 0-dan böyükdür. M-in qiymətini təyin edək. M bərabərdir, mənfi B bölünsün 2A. Funksiyanın təpə nöqtəsi X-i mənfi nöqtədə kəsir. Bu mənfidir. A-mız da müsbətdir. Mənfini mənfiyə müsbət, müsbəti müsbətə müsbət. B-miz də 0-dan böyükdür. İki cavablardan seçirsiniz. İndi buna baxın, bizdə funksiya Y qoxunu burada kəsib. Ucu bunun C-si mənfidir. Qollar yuxarıda, A müsbətdir. M bərabərdir, mənfi B bölünsün 2A. Təpə nöqtəmiz X-in mənfi hissəsinə düşür. Bu mənfidir, burada müsbət. Mənfini mənfiyə, müsbət, müsbəti, müsbətə, müsbət. B-miz də 0-dan böyükdür. Cavab eləyəcək C variantı. A müsbətdir, B də müsbətdir, C mənfidir. 2 dənə mənfi də müsbət edir. İstənilən halda bu cavab müsbət olur. Aydın oldu. Yaxşı gələk. Bunları yox, bunları eləmirəm. Bunları yenə deyirəm, hamısını izah eləmişəm. 44-də 45-də. 46 nömrəli sualda deyilir ki, parabolanın təpə nöqtələri arasındakı məsafəni tapmaq lazımdır. Əslində, Şican, maladə istəyirəm.
Əslində burada yazım 46-nı ki qarşılıq olmasın. 46. Bir parabola verilib ki y bərabərdir x minus 2-nin kvadratı. Bir parabol da verilib x plus 3-ün kvadratı. Hə? Bunların qrafiklərini çəkək. X minus 2-nin kvadratı nə deməkdir? Birinci mən izah edeyim, sonra loru dildə deyək. X minus 2-nin kvadratı, yaxşı. X minus 2-nin kvadratı o deməkdir ki, burada minusdursa plus 2 tərəfə gəlirəm. Və əlavə bir şey yoxdur toplama çıxma. Olur belə. Nərmiş, sakit, YouTube-a izah qoyuram. Oldu? İndi burada x plus 3-ün kvadratıdırsa, minus 3 tərəfə gedərəm. Ucu parabola belə keçər. Deyir, bu arasındakı məsafəni tap. Buradan bura məsafə 2-dir. Buradan bura da məsafə 3-dir. Ümumi məsafə olar 5. Və yaxud baxırsan, buradan bura qədər məsafə 2-dir. Məsafə deyəndə mənfini götürmürük. Bu da 3. Cavab edəcək 5. Sonra 50 nömrəli sualı izah edeyim. 50 nömrəli sualda nə deyilir? Təsvir olunmuş parabola hansı funksiyanın qrafikidir? Qollarımız yuxarıdır. Deməli, x-miz müsbətdir. Mənfiləri çıxıram. Bu mənfidir, bunu çıxdım. Baxaq görüm. Funksiya x oxunu hansı nöqtədə kəsir? 1 ilə 3. Yəni, olmalıdır x minus 1. Bunların əksini götürürəm. X minus 1, x minus 3. Burada çünki bunun təliyin kökü biri mənfi 1-dir bunu 0 edəyən. Biri mənfi 3-dür. Ona görə bunu götürə bilmərəm. Şagirdlər səhv edir, onu götürür. Yəni, mənfi 1, mənfi 3 olmalıdır əks işarə ilə. Funksiya y oxunu 2-də kəsib. Onda x-i 0-dır. Yəni, bu 3 dənədən A-dan, C-dən, D-də. Hansında x-in yerinə 0 qoyanda y-i 2 alaram. Baxın, gətirib burada 0 qoyuram x-in yerinə. 0-dan 1 çıxıram, mənfi 1. 0-dan 3 çıxıram, mənfi 3. Mənfi 1-i mənfi 3-ə vuranda 3 eləyər. 3-dəkini də 3-ə vursam 2 eləyər. Deməli, cavab D variantı ilə. Gətirsəz burada. Gördünüz ki, əmsallar var. Gətirin y-in kəsdiyi qiyməti yerinə qoyun, görün hansı cavab alınır. 51 də eyni zamanda elədir, 53 də elədir. 54 nömrəli suala baxaq. 54 nömrəli sualda deyilir ki, A-nın hansı qiymətində funksiyası bütün ədəd oxunda tək funksiyadır. Funksiyası bütün ədəd oxunda tək funksiyasısa, buradakı bu cüt funksiya sıfıra getməlidir. Bax, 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 bu. Yəni, modula minus 3 sıfıra getməlidir. Modula minus 3 sıfır. Modul A-mız 3-dürsə, A-mız müsbət 3-də ola bilər, mənfi 3-də ola bilər. Amma bu tək funksiyamız gedə bilməz axı. X kubu funksiyası tək funksiyadır. Cüt funksiya y oxuna nəzərən simmetrikdir. Uşaqlar, tək funksiya x koordinat başlanğıcına nəzərən. Bu nə deməkdir? Nəmiş, sakit qızım. Bax, bir dənə funksiya çəkirəm. Parabola, koordinat başlanğıcından keçən parabola. Y oxuna nəzərən qatdalasam üst-üstə düşdüyünə görə bu cüt funksiyadır. Amma y bərabərdir. X kubu funksiyası təkdir. Bax, bax, x kubu funksiyasının qrafiki budur da. Bunu mən koordinat başlanğıcına nəzərən qatdalasam, gəlib üstünə düşərsə, bu tək funksiya olur. Aydındır. Ona görə də buradakı bu funksiyanın tək funksiya olması üçün bu kvadratik ifadə sıfıra getməlidir, cüt funksiya. Amma bu sıfır ola bilməz. Bunu sıfır eləyən qiymət hansıdır? 3. Deməli, bunu götürmürəm. Buradakı bu 3-ü silirəm, çünki 3 ola bilməz. Təkimiz də sıfıra gedər. Cavab qalacaq yalnız mənfi 3. Aydın oldu. Sonra baxaq 55 nömrəli suala. Parabolasının təpə nöqtəsi OX oxu üzərində yerləşir. Hə, parabolanın təpə nöqtəsi, bax, özü verir belə açar sözlə. OX oxu üzərində yerləşir nə deməkdir? Bax, hər hansı bir paraboladır, fikir ver. Hər hansı bir paraboladır. Bu funksiya X oxunun üzərində yerləşir, o deməkdir ki, tənliyin bir dənə kökü var. Ümumiyyətlə, funksiya X oxu üzərində yerləşir, X oxunu kəsir, o deməkdir ki, tənliyin köklərindən danışır. X oxunun üzərində yerləşmək bir dəfə kəsir də bunu. Deməli, bir kökü olar. Kvadrat tənliyində bir kökü olması üçün şərt nə idi? Diskriminant sıfıra bərabər olmalıydı. X-in kvadratı minus mx üstəgəl 16. X oxunun üzərində yerləşirsə, bu x oxudur, bu y. X oxunun üzərində yerləşirsə, kəsirsə demir ha. İki dəfə kəssəydi, diskriminantı sıfırdan böyük eləyəcəkdim, iki dənə kök olardı. Əgər x oxunun üzərində yerləşirsə, deməli, diskriminant sıfıra bərabərdir, bir dənə kökü var. İndi baxaq bunun diskriminantına. Yəni, b-nin kvadratı minus 4ac sıfır olmalıdır. Mənfi m-in kvadratı, müsbət m-in kvadratı, minus 4-ü 16-ya vuraram, 64. Bərabərdir 0. M də bərabərdir, plus minus 8. Məndən nə soruşur? Absisi mənfi olar. Mənfi olar deyirsə, mənfi 8-i seçəcəm. Sonra 57-yə baxaq. 57. 57 də maraqlı suallardandır. Maraqlı suallardandır.
60'ı da eləyərəm, bəlkə saxlayaram. Bundan sonra neçədən sual var burada? Və çağım sevim. Komisini edeyim, bilim ki, mövzu bitdi. Deməli, M bərabərdir. M mənfi 2,5, mənfi 4. Bu parabolasının təpə nöqtəsidir. Bu parabolanın təpə nöqtəsidirsə, parabolada verilib Y bərabərdir. X kvadratı plus PX üstəgəl Q. Təpə nöqtəsi bu M nöqtəsidir. Bu da N. M-imizin düsturu hansıdır? Mənfi B bölünsün 2A deyildi. B-imizin yerində mənfi P durur. A-mızın yerində 1-dir. Bərabərdir M-in içə verib, mənfi 2,5 verib. Buradan da 2 dənə mənfi müsbət edir. 2-ni 2,5-ə vuranda P-ni aldım 5. İndi N-i tapaq. P-ni almışam 5. İndi burada P-nin yerində 5 götürəcəm. Yeni tənliyim belə olur. X kvadratı. Üstə gəl 5X. Üstə gəl Q. Hə? İndi N-i də qiymətin verib. N-i də qiymətin veribsə tapaq. N bərabər idi. 4AC minus B kvadratı bölünsün 4A. 4 A-mız 1-dir. C-miz də Q-dür. Minus B kvadratı. Q-ni tapmışam. P-ni tapmışam. B-mizi 5. Bölünsün 4, bərabərdir M-imizin də qiymətini mənfi 4 verib. Bu da eləyər 4 küb minus 25. 4-ü mənfi 4-ə vursam, mənfi 16 eləyər. Buradan 4 küb bərabərdir, mənfi 16-ın üstünə 25, 9 eləyər. A da bərabər 9 bölünsün 4, 2 tam %25. Aydın da. A yox, Q. A nədir? Q-müz. O birisində 58 asantdır, 59-a, 60-a baxaq. 58, 59 demək olar x bərabər. Bu x-in yerinə mənfi 3 qoyanda y-imiz mənfi 5-dir. X-a 0 qoyanda y-imizdə da 3. Yəni bayaqki tənliklər kimi də onu edə biləcəksiniz. X-dan y-in qiymətini yerinə qoyub sistem tənlik kimi. 60-a baxaq. Deyir, n parametrinin hansı qiymətlərində? Hansı qiymətlərində? Funksiyanın x-in istənilən həqiqi qiymətində müsbət qiymət alır. X-in istənilən həqiqi qiymətində müsbət qiymət alır nə deməkdir? Baxaq. X-in istənilən qiymətində müsbət qiymət alır. Fikir ver. Parabola. O zaman müsbət qiymətlər alar ki, bu X oxunu kəsməsin. Yəni, X-dan aşağıda yerləşsə mənfi qiymətlər alarıq. Elə deyil funksiya. Ona görə bu yuxarılarda yerləşməlidir. O vaxt müsbət olar. Yəni, bu diskriminant sıfırdan kiçik olmalıdır ki, X oxunu kəsməsin bu. Bu mənfi qiymətlər olmasın. Və A-mız da müsbət olmalıdır. Qollar yuxarıda olmalıdır, aşağıda yox. A da sıfırdan böyük olmalıdır ki, ancaq müsbət qiymət alsın. A-mız M plus 2-dir. M plus 2 sıfırdan böyük olmalıdırsa, M-miz böyük olmalıdır mənfi 2-dən. Bu bir tənliyim. Digər tənliyim diskriminantı, yəni B-nin kvadratı minus 4 AC-ni kiçik də sıfır eləyərəm. B-miz neçədir? M plus 2. M plus 2-nin kvadratı minus 4 vurulsun M plus 2, bir də vurulsun M minus 2, C-miz. Nə olmalıdır? Sıfırdan kiçik. Açaram. Birincinin kvadratı, birinci və ikinci hasilinin iki misli. Üstə gəl ikincinin kvadratı. 4-ü vuraram. M-in kvadratı minus 4-ə. Kiçik də 0. Bu da eləyər M kvadratı. Üstə gəlinsin 4-ə. Üstə gəl 4. Səhv eləməyim. Yoxla səndə. Mötəzəm vurdum, açdım. Qabaqdakı mənfiyə görə plus yazdım. M kvadratından 4-M kvadratını çıxanda mənfi 3-M kvadratı. Üstə gəl 4-M. 4-ün üstünə 16 da eləyər 20. Kiçik də 0. Hər tərəfi mənfiyə vursam. Kiçik də 0. X1, X2 tənliyin kökləri bunları bilirik deyinə izah eləmirəm. 4 plus minus 16, 80, 256. O, şimdi buradan 16 çıxır deyəsəm. Bir dənə yoxlayım. 4 AC 16, 4-ü 3-ə 12, 240 üstə gəl. 240 üstə gəlinsin bu. Heç səhv eləməmişəm. 16 üstə gəlinsin 4. 12-ni 2, 12-ni 20-yə vursa neçə edir? 240, həndə 256 da düz demişəm də 16. Bu da eləyər 4-ün üstünə 16, 20, 20 bölünsün 6. 20-ni 6-ya bölünə neçə edir? 3-də 2 ixtisar geçsə, 3-də 10. Bu da 3-dən 3-də 1, hə? Bir dəfə də 4-dən 16 çıxaram. Mənfi 12, 2-yə bölərəm, 6-ya bölərəm mənfi 2. İndi ədəd oxunda qeyd eləyək nöqtələri. Uzun oldu. Ədəd oxunda qeyd eləyim. Bunu buradan silərdim. Bunu buradan silim. Ədəd oxunda qeyd eləyim. Deməli, indi mən bir dənə ədəd oxu çəkirəm. Mənfi 2-ni qeyd eləyirəm. Bir də 3 tam 3-də 1 almışam, onu qeyd eləyirəm. İndi almışam ki, mənfi 2-dən böyük birinci. Birinci buna baxıram. Sonra da almışam ki, mənfi 2 ilə 3 tam 3-də 1-in arası, bax, bax, belə. İndi mənfi 2 ilə 3 tam 3-də 1-in arasından 0 versəm, bura mənfi olar. Mənfi olar.
Mənfiyə böləndə işarəni dəyişməmişəm burada. Mənfiyə böləndə sıfırdan böyük olmalıdır. Hə, işarəni dəyişməmişəm. Görsəm, sən də fikir verməmişsən. Bura mənfidir, bura müsbətdir, bura da müsbətdir. Mənə müsbət olan aralıq lazımdır. Buranı seçə bilərəm, bir də buranın. Bunların hər üçünün kəsişdiyi yer 3 tam 3-də 1-dən böyük olmalıdır. 3 tam 3-də 1-dən M 3 tam 3-də 1-dən böyük A variantı. Burada işte mənfiyə böləndə işarəni dəyişməmişəm. 62 nömrəli sualdım ola deyiş qızına. 62 nömrəli sualdım, aralı sualdım. 62-yə də baxaq. Ehtiyatlı olun əlmək. Rasional əmsallı sözü buradakı bütün misalı həll edir demək olar. PX-dir. Mən X-in yerinə niyə Q yazıram bilmirəm. Rasional əmsallı. Tənliyin apsiz oxunu birinci kəsir kökdə 3 minus 1-in kvadratında. Bunu açsam. Kökdə 3-ün kvadratı eləyər 3. Birinci və ikinci hasinin iki misli. Üstə gəl ikincinin kvadratı oldu. Üçün üstünə bir, dörd minus iki kökdə üç. Bunun bir kökü budur. İkinci kökü, bu rasional əmsalı o deməkdir ki, P-lər, Q-lər normal ədəd olsun, kök olmasın. O vaxt bunlar normal ədəd olar ki, bizim ikinci kökümüz bu birinci kökün qoşması olsun. Dörd minus iki kökdə üçdürsə, olsun dörd plus iki kökdə üç. İndi V7-dən yazaram. X1 üstə gəl X kim? X işarə ilə mənfi P-yə bərabərdir. X1-im nədir? 4 minus 2 kökdə 3. X2-im 4 plus 2 kökdə 3. Bərabərdir mənfi P-yə. Bunlar gedər. 4-ün üstə 4, 8. Mənfi P 8 isə P-miz mənfi 8-dir. Q-mizi isə V-yətə görə. Köklərin hasilidir. Yəni 4 minus 2 kökdə 3-ü vuraram 4 plus 2 kökdə 3-ə. Bu da Q-dür. 4-ü 4-ə vuraram 16. 2 kökdə 3-ü 2 kökdə 3-ə vuraram 12. Bu da eləyər 4. Hə, bizə deyir P plus Q-ni tap. Mənfi 8 üstə gəl 4-ü tap. Cavab mənfi 4. Aydındır. Sonra növbəti suallardan neçədən sualım qalıb? Eyni elədi, eləmərəm. Deməli, 63 nömrəli sual 2020-ci ilin demək olar bütün buraxılışlarında istifadə olunub. Y bərabərdir mənfi x kvadratı üstə gəl 2x üstə gəl 12. Tənliyinin ən böyük qiyməti. Yadda saxlayaq ki, əgər x kvadratının əmsalı mənfi olanda ən böyük qiymətdir, müsbət olanda ən kiçik qiymətidir və düsturumuz hansıdır? N bərabərdir. 4AC minus B kvadratı bölünsün 4A. A-mız mənfi 1-dir. Mənfi 1-i 12-yə vuranda mənfi 12, 4-ə vuranda mənfi 48. Çıxılsın 2-nin kvadratı 4, bölünsün mənfi 4. Bu da eləyər mənfi 52, bölünsün mənfi 2 dənə mənfi müsbət eləyər. Bu da eləyər 13. Ən böyük qiyməti 13. Sonra 65-i bayaq eləmişəm. 67-yə baxaq. 67-dən də birini eləyim. Deyir ki 67-də. Fx bərabərdir. 5.6 bölünsün x-in kvadratı. Üstə gəli x, üstə gəli 2 funksiyasının ən böyük qiymətini tap. Ən böyük qiymət olması üçün kəsirin. Məxrəc ən kiçik qiymət almalıdır. Məxrəc də x kvadratının əmsalı müsbətdirsə, ən kiçik qiymət n bərabərdir. 4ac, yenə minus b kvadratı bölünsün 4a ilə hesablanır. 4 A'mız 1'dir, bu C'miz 2. 8 minus 1 bölünsün 4. 4'de 7 eləyir, gətirib yerinə qoyaram. 5 tam 16 bölünsün 4'de 7. Bu yuxarı çıxar. 5 tam 16 vurulsun 4 bölünsün 7 olar. 5 16'ını 7'ye bölsəm. 0 tam 18, 4'de vuraram 3 tam 12 cavab. Aydın oldu. Bir dənə 71'de nə eləyim? 71'de deyilir ki, Y bərabərdir. P plus 4 x'in kvadratı çıxılsın px üstə gəlinsin 2-də 1. Təpə nöqtəsi apsis oxunun üzərindədir. Yenə deyirəm, təpə nöqtəsi apsis oxunun üzərindədir. O deməkdir ki, bir dənə kökü olmalıdır bunun. Yəni, diskriminantımız 0-a bərabər olmalıdır. B-nin kvadratı, yəni minus 4ac 0 olmalıdır. B-miz neçədir? Mənfi p, kvadratı müsbət p. Minus 4 vurulsun. C-miz 2-də 1-dir. A-mız da p-1'in üstə gəl 4. Bərabərdir 0-a. Bu da eləyər P kvadratı. Bununla bu ixtisar gedər. 2-ni P-yə vuraram. 2P, 2-ni 4-ə vuraram. 8. Bərabərdir 0. Tənliyin köklərini taparam. Tənliyin köklərini V-yətədə görə tapmaq olar əslində. Tənliyin kökləri mənfi 2 ilə 4-dür. Hasil mənfi 8 eləməlidir. Cəmdə müsbət 2 eləməlidir. Hansı müsbət qiyməti dediyinə görə cavab 4-ü seçirəm. Sonra 78 nömrəli sual eləyim. 2 dənə qalıb. 78 nömrəli sualda, buradan baxaq bir dənə, maraqlı sualdır. 78 nömrəli sualda fikir versək, bizim funksiyanın bu kəsən nöqtəsi C-dir. C-mizi birbaşa tapdım ki, 4-dür. İndi, bu burada yazım, buradan çatdıra bilməyəcəm. Tapdıq ki, C
C-miz 4'dür. 78-də. C-miz 4'dür. Sonra bu funksiyanın grafikini çəksəm, orada minus 3'dürsə, minus 3'dür. A-nı yazaram. Hər hansı bir funksiyanın yadda saxlayaq. Hər hansı bir funksiyanın. Grafiki A, x minus, burada yazım, m'in kvadratı, üstə gəl m. Bu düsturla hesablanır. Bizim m'imizdə onun təpə nöqtəsi. Olacaq A, x minus 3'ün kvadratı, minus 3, daha doğrusu plus 3. Minus 3 tərəfə gəlibsə, grafikdə fikir verin. Üstə gəlinsin 1. Bax, budur. Bir də deyirəm, buradan da izah edeyim. Bura bax. Minus 3 tərəfə gedibsə, buradan izah edə bilmədim. Baxın, funksiya minus 3 tərəfə gedibsə, funksiyanın grafiki olacaq A, x minus 3-dürsə, plus 3-ün kvadratı və bir vahid yuxarıdan, onu yazmışam orada. İndi yazaq qiymətləri yerinə. Fikir verək. Həmin funksiyada, bunu yazmışam burada. Həmin funksiyada funksiya y oxunu 4-də kəsirsə, bunun x-i 0-dır. Gətirib y-in yerinə 4 qoyub, bərabərdir, x-in yerində 0 götürürəm. 0 üstə gəl 3-ün kvadratı, üstə gəl 1. 0-ın üstünə 3. 3, 3'ün kvadratı 9'a, 4'dən 1 çıxaram 3, 3'ü 9'a bölərəm, 3'də 1 eləyər. A'mız 3'də 1'dir, onda yeni tənliyi yazaram. A'nın yerində 3'də 1, x üstə gəl 3'ün, kvadratı üstə gəl 1. Mənə nə deyir? F3'ü tapmaq lazımdır. F3'ü tapmaq o deməkdir ki, x'in yerində 3 qoyub tapmaq lazımdır. Mənə tapım da x'in yerində 3 qoyub. X'in yerində 3 qoysam, y bərabərdir 3'də 1, 3'ün üstünə 3, 6, 6'ın kvadratı 36, üstə gəl 1. 36-nı 3-ə bölərəm. 12, 12-nin üstünə 1 hesablama səhvi eləməmişəmsə 13 eləməlidir. Mənə də gəlir ki, cavab tanış gəlmir. Haradasa səhvli eləmişəm. Cavab tanış gəlmir. Haradasa səhvli eləmişəm. Bir dənə də baxım. 0, A-mız 3-də 1-dir. 3 üstə gəl 3 kvadratı. Üstə gəlinsin 1. Bəlkə də düz eləmişəm. 13-dür cavab. Yox, 78 nömrəlidir. Yox, o səhvdə axı. Yoha, səhv bölümdən açmışsan, 78-də o deyil ama cavab. Demişim, onun səsini çıxarma qızım. Opşim, haradasa səhv eləmişəm, amma gedişat belədir. Bəlkə də düz eləmişəm, mənə elə gəlir. Yaxşı, baxaq 82 nömrəli suala. 82 nömrəli sualda nə deyilir? 82-də fikir verin. B-miz mənfi 3, 0 verilib. B-nin koordinatı. Bura mənfi 3 nöqtəsidirsə və A-B arasındakı bu məsafə 4-dürsə, deməli, bura 1 olmalıdır ki, buradan bura qədər 1, buradan bura qədər 3 olsun ki, mənim misalım düz gəlsin. Onda A nöqtəsinin koordinatı, tövbə ya Rəbbim. Oradan izah eləmişəmsə, buradan. Onda belə çıxır ki, bizim A nöqtəmizin koordinatı eləyir 1, 0. B nöqtəmizin koordinatı mənfi 3, 0-dır. Funksiyada verilib fx bərabərdir. Ax kvadratı üstə gəl, bx üstə gəl, c. Yaxşı, indi yerinə qoyaq. X-in yerində 1 qoyanda Y-i 0 alıram. A vurulsun 1, 1, elə A. Üstə gəl B-ni 1-ə vuraram B. Üstə gəl S. S-imizdə 3 nöqtəsidir, Y-i 3 nöqtəsində kəsib. Bərabərdir Y-in qiyməti 0-a. İndi bir dəfə də X-in yerində mənfi 3 qoyub Y-i 0 almalıyam. Mənfi 3-ün kvadratı 9-a. Çıxılsın 3B. Üstə gəl S-imiz 3-dür, bərabərdir 0. Y-in yerində nə oldu? X-də 0 oldu. Hə, X-də 0 olmalıdır. Birincidən alaram A üstə gəl B, bərabərdir 0-dan 3 çıxaram, mənfi 3. Buradan da 9A minus 3B, bərabərdir mənfi 3 olar. Hər tərəfi 3-ə bölsəm, 3A minus B, bərabərdir mənfi 1. Bu iki tənliyi tərəf-tərəfə toplayaram. A-nın üstünə 3A, 4A, mənfi B, müsbət B gedər. Burada neçə qalıb? Mənfi 1, öz yazımı oxuya bilmirəm. Mənfi 3-ün üstünə mənfi 1-də mənfi 4 edir. Buradan da belə çıxır ki, A mənfi 1-dir. A mənfi 1-dirsə, A mənfi 1-dirsə. Gətirib yerinə yazaram. Burada A-nın yerində mənfi 1 yazsam, B bərabərdir mənfi 3-ün üstünə 1, mənfi 2. S-imizi də almışdım ki, 3 idi. Y qoxunu 3 nöqtədə kəsir. Bunların cəmindir. Mənfi 1, çıxılsın 2, üstə gəl 3. Cavab 0 eləyir. Yenə deyirəm, hesablamı səhv eləməmişəm. Bu qədər.